Mən sizə bir yağ haqqında bir məlumat vermək istəyirəm. Yəni öz fikrimə gələn bir ideyanı sizə demək istəyirəm ki, yəni mühərrik içərisində olan yağlar həddən artıq su elə vaxt olur ki, açırıq ki, mühərrik divarları və yaxud da ki, kəfkirin ağzı elə tutulub ki, yəni bunları aydınlaşdırır ki, hansı yağla dəyişib, nəyinibdir, nə qayıbdır. Yəni bu kimi məsələlərə aydınlıq gətirir. Amma mən indi hal-hazırda plətənin üstündə hər bir yağdan bax bir firma demək olar ki, bax 2, 4, 6, 7 dənə firmanın yağını. Bax birinci olaraq kastrolu göstərirəm 10-40-ını. İkinci olaraq Motul, üçüncü Shell, dördüncü Mobil, beşinci Texnol, altıncı Monza, yeddinci də Likmol. Bax bu firmaların hər 7-sində 2, 4, 6, 7 dənə yağında hamısı da 10-40-dır. Bax bunların da hər biri bax bu sizə göstərdiyim yağlardandır. Bax piltənin üzərinə qoymuşam standart piltə. Hər bir yeri eyni səviyyədə, yəni istilik görən bir dənə piltənin üzərinə qoymuşam. Özü də diqqət eləyin, bax yağların hər biri bir firmanın yağlarıdır. Bax bu qabla olan yağlardan qoymuşam bura. Bunu hal-hazırda bir dənə istilik verəcəm piltəylə. Görək hansı yağ tez yanır və yaxud da ki rəngini dəyişir. Yəni onu sizə göstərmək istəyirəm ki, bu mühərrikdə olan divarlara yapışan yağlar nələrdir? Bəlkə də istiliklə bağlıdır. Mühərrik həddən artıq çox istilik, yəni qızdığına görə yanır, yapışır divarlara. Baxaq görək bu yağlardan hansı tez yanır və hansı rəngini dəyişir və hansı da görək nə kimi fərqlənir. Bir yerdə diqqət eləyin. Hal-hazırda piltəni mən qoşuram. Özünüz də diqqət eləyin. 2. Bax üçüncü skorsa verdim. Üçüncü skorsa verdik, baxırıq. Bax bunlar qızdıqca da baxaq görək hansı rənglərini tez dəyişir və yaxud da gec dəyişir və yaxud da qaynayır. Hər bir firmanın da yağını bax bu kağız vasitələrindən hər birini yazıb qoymuşam mən bura. Diqqət eləyin. Bax bu bir bu, bir bu. Bax hər birində var. Görək indi bax bu dəqiqə alacaqda istilik gəlir. Hansı rəngini tez dəyişir və yaxud da gec dəyişir bir yerdə şahid olavın. İş başlayıbdır, iş gedir. Görək də. Hansında fərq olur? Baxın piltəmiz demək olar ki, bəli, istilik gəlibdir. Baxaq görə ilk növbədə hansı qaralacaq, hansı qaralmayacaq və yaxud da ki, görək nə kimi fərqlər var, hamımız bir yerdə diqqət eləyəyin. Yəni Azərbaycanda bu bazarda olan bu günkü gündə yüzlərlə firmanın yağlarını demək olar ki, da biz aydınlaşdıra da bilmirik, yaxşı hansıdır, pis hansıdır. Ona görə də bu vasitələrlə yoxlayaq görək. Laboratoriya əlimiz çatmasa da, laboratoriya əlimə çatmasa da, çatsa da belə mən belə öz laboratoriyamdan başqa heç bir laboratoriyaya güvənmirəm. Baxaq yoxlayaq bir yerdə. Bu dəqiqə istilik gəlibdir. Görək nə dərəcədə dəyişəcək, hamımız da bir yerdə görün. Sonra da deməyin ki, bax bunun biri belə idi, biri belə idi. Hansı qaralsa bir-birdə həmin firmaların açıb göstərəcəm sizə hansında daha çox keyfiyyət var. O demək deyil ha, mən bunu laboratoriyada bunun tam keyfiyyətini yoxlayıram ki, belə yoxlanmalıdır. Müqayisə eləyirəm, sadəcə olaraq müqayisə eləyirəm, görək nə dərəcədə fərq olur bu yağlarda. Mühərrik divarlarına yapışan nədir? Bəlkə də bunun tərkibində başqa bir şeylər var. Ya çox mühərrik, çox yağ nasosu çaldıqca və yaxud da ki, dirsəkli valv çox yağı fırladıqca bəlkə də keyfiyyətdən düşür. Amma mənə belə gəlir ki, 70-80% deyə bilərəm ki, mühərrik içərisində olan istiliyə bu yağlar heç biri tab gətirmir, ona görə də yanır, yapışır divarlara və yaxud da ki, mühərrin bütün detallarını sıradan çıxardan məhz bu yağın istiliyə dözməməsidir. Bax ilk növbədə bax bu yağ başladı qaynamağa. Özünüz də diqqət eləyin, başladı qaynamağa. Bu hansı firmadır deyə bilmərəm, birinci başladı qaynamağa. İkinci bu yağ. İkinci bu yağ. Bax bir bu başladı, ikinci bu yağ başladı. Diqqət eləyirsiniz. Artıq canına keçib, qaynamağa başlayıb. Görək sonra hələ ki yoxdur. İki yağ demək olar ki, qaynayır. Bax, bu birinci tamamilə demək olar ki, bax, elə bil ki, bu indi bilmirəm, daha keyfiyyətli olan, keyfiyyətsiz olan, mühərrik içərisində olan istiliyi mən burada görmək istəyirəm. Görək hansı tez başlayır qaynamağa. İkisi hal-hazırda qaynayır. İkisi hal-hazırda qaynayır. Üçüncü də bax buradan gəlir. Bax bu. Onda da üçüncü başlayır artıq onda da qabarmağa. Üçüncü bu yağda, bax ki, diqqət eləyin özünüz görərsiniz. Üçüncü də o başladı qaynamağa. Üçü hal-hazırda qaynayır. Demək olar ki,
Kartoşkanın vaxtı da atmaq lazımdır. Bu hansı yağdır bilmirəm, amma bu əməlli başlı qaynamağa başlayıbdır. Ən birinci, ikinci bu, üçüncü də o. Hələ ki, öbüsü yağlarda bir şey yoxdur. Hamımız bir yerdə görəcəyik, hansı yağda tez qaynama var. Üç dənəsi demək olar ki, qaynayır. Üç dənəsi demək olar ki, qaynayır. Baxaq. Aha, dördüncü gəldi. Dördüncü də bu yağ gəlir, baxın. Dördüncü də bu yağ başladı qaynamağa. Fikir verin. Özdə tam fərqli olaraq bu qaynayır. Bu hansı yağdırsa, bunda elə bir ki, tərkibində ya su var, nə var bilmirəm. Piltəni dağıdır, xəbəriz olsun. Mən də burada iyidən boğubdum. Baxın. Görsünüz. Amma 3 dənəsində hələ ki, heç bir şey yoxdur. Özü də diqqət elə. Görsünüz, az qalır yanar. Səhti bu yana ki, piltəni söndürdüm mən. Demək olar ki, 3 dənəsini mən götürə də bilərəm. Bax, bu birinci idi qaynayan, düzdür mü? Qoy, mən əlcəklə bunları götürüm sizə. Obisilər alazı heç bir-birədən bir də buradan görək, hamısı daha axırda qaynayır. Bax, bu birincini götürürəm. Bax, bu birinci buydu, düzdür mü? Bax, bunu götürürəm. Tamamilə ayırdım. İkinci hansıydı? Buydu, bunu da ayırıram. Demək olar ki, az qalır ki, piltənin üzərində yansın. Özlərini təmiz, bax, bu yağlar itiriblər. Bu iki. Üçüncü. Üçüncü buydu. Bunu da götürün. Bu da dördüncü. Bu dörd dənə yağ özlərini tez bir halda yanı qaynatdırlar. Özünüz də diqqət elədiniz. Bu üç dənəsi qalıb. Bu üçünə də bir yerdə baxan görək hansı tez qaynamağa başlayacaq. Bax, ortadakı da, ortadakı da başlayır artıq qaynamağa. Mən piltəni yenidən işə salıram. Bayaq yandığına görə söndürüb ara vermişdim. Yenə üçüncüyə verirəm. Baxın, ortadakı yağ da demək olar qaynamağa başlayır. Bunu da götürüm. Bunu da götürəm. Bu da demək olar ki, tam olaraq yox, amma yavaş-yavaş rəngini dəyişilməyini gördüm mən. Bunu da götürürəm. Amma iki dənə bunlar, iki dənə bunlar demək olar ki, heç bir halda bax qaynamırlar. Amma ki, rəngləri tamamilə demək olar tam şəffaf və tüstüləməyinə baxmayaraq heç birində yanmada yoxdur. Diqqət elə. Artıq bir dənə, bax, piltəni də mən söndürdüm. Niyə artıq bəsdir? Birazdan o dala bilər. Baxaq görək, bunlardan ən sona hansı qalır. Demək olar, hər ikisi mənə elə gəlir ki, tam normadadır. Heç birində də heç qaynama şansı da yoxdur. Bir bağlacana, bax, bu, bir acana fikir verin, diqqət elə, bax, içərisində. Bax, qaynama, kiçik qaynamalar var. Bax, buna da son qoyaq. Bax, bu. Bunu da yavaşcana götürək, qoyaq bir kənara. Bir dənəsi qalıb. Qəhrəmanımız qalıb, ən sona. Demək olar, ən yaxşı yağ, gec qaynayan yağ məhz bu yağdır. Bununla ardıcıllıqla bir dəqiqə hamısını sökəcəm, birlikdə hamıza göstərəcəm ki, hansı yağlardır. Özünüz bilirsiniz də ki, sözdəki salisdə sözdür, heç bax yalan deməz.